Sumqayıt şəhəri və onun qəsəbələrinin ərazisinə aid çimərliklərdə əhalinin kütləvi istirahət yerlərinin fəaliyyətini təmin etmək, habelə həmin ərazilərdə şəhər sakinlərinə və qonaqlara təqdim edilən xidmətlərin görülməsi qaydalarına əməl etmək, 2022-ci ilin yay mövsümündə sakinlərin və qonaqların səmərəli istirahətini günün tələblərinə uyğun təşkil etmək məqsədi ilə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov sərəncam imzalayıb. Bununla əlaqədar olaraq Sumqayıt şəhər icra hakimiyyətinin əməkdaşları sahil boyu ərazilərdə təmizlik işləri həyata keçiriblər. Şəhər icra hakimiyyətinin istehsalat və xidmət sektorunun əməkdaşları və Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin əməkdaşları, eyni zamanda Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri obyektlərə baxış keçirir, lazımi tapşırıq və tövsiyələrini verirlər. Son illərdə Sumqayıt şəhərində aparılan abadlıq yenidən qurma işləri layihəsi çərçivəsində çimərli turizmin inkişafı istiqamətində də müsbət işlər görülmüşdür. Hər il olduğu kimi bu ildə Sumqayıt şəhər icra hakimiyyəti başçısının müvafiq sərəncamı ilə aidiyyatlı qurumların üzərinə öhdəliklər qoyulmuşdur. Belə ki, mövsüm ərzində əsasən sahil küçəsində avtobusların sayının artırılması, formalaşan tullantıların idarə edilməsi, təcili tibbi yardımın sularda xilas etmənin işinin təşkilinə cavabdeh olan qurumların fəaliyyəti gücləndirilmişdir. Vətəndaşlarımızın, sakinlərimizin və şəhərimizə gələn qonaqların nəzərinə çatdırmaq istəyirəm ki, çimərlikdən istifadə qaydalarına riayət etsinlər və bir şey də bildirim ki, çimərliklərdən istifadə pulsuzdur. Bununla bağlı hər hansı bir neqativ hal müşahidə olunarsa, Şəhər İcra Hakimiyyətinin 164 nömrəli qaynar xətti sutka ərzində xidmət göstərir. Bildirək ki, ərazilərdə olan çimərliklərin yay mövsümünə hazırlığının yoxlanılması əsasında əhalinin sahilyanı zonada səmərəli istirahətinə şəraitin yaradılması üçün müvafiq tədbirlər hazırlanır və həyata keçirilməsi üçün addımlar atılır. Bununla əlaqədar olaraq çimərlik ərazisi və sahilyanı zonanın abadlaşdırılması, təmizliyinin qorunması, əhalinin səmərəli istirahəti üçün lazımi şərait yaradılır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.